Qan azlığı başqa sözlə anemiya adlandırılır. Anemiya qırmızı qan hüceyrələrinin sayının, hemoqlobin konsentrasiyasının və ya hematokritin normadan az olmasıdır. Hemoqlobin və eritrositlərin azlığı toxumaların oksigenlə təminatını pisləşdirir və hipoksiya adlanan hal yaradır. Bu zaman siz ümumi zəiflik, yorğunluq hiss edirsiniz. Anemiya özünü klinik cəhətdən də çox göstərir. Bu klinik problemləri, məsələn, götürə bilərik, yorğunluqdur, əsəbilikdir, təng nəfəsdir, taxikardiya, ürək çırpınmaları olur, sonra ağız bucağında çatlamalar olur, saçın tökülməsi, dırnağın qırılmasıdır, halsızlıq, yuxuluq, bax bunların hamısı anemiyanın klinik əlamətləridir. Xüsusilə kifayət qədər qidalanmayan qadınlarda anemiya halları daha çox müşahidə olunur. Bu isə hamiləliyi çətinləşdirir. Qan azlığı olan və hamiləlik planlaşdıran xəstələrdə qan səviyyəsinin normal olması və yüksəldilməsi vacibdir. Bu əlamətlərdən əlavə, üstəlik hamiləliyin yüklənməsi, bu iki qatlaşma nəticəsində bu hallar daha özünü biruzə verir və görürsən ki, hamiləlik zamanı olan problemlərin əsas səbəbi elə dəmir defisitli anemiya olur. Və burada da dəmirə tələbat əsas üstün götürülür. Ona görə də analizin verilməsi çox vacibdir. Dəmir ehtiva edən ən yaxşı qidalar qırmızı ət, yumurta, doşa, paxlalı bitkilər, quru meyvələr, fındıq, fıstıq, tünd yaşıl yarpaqlı tərəvəzlərin istehlakı qan azlığını aradan qaldırmaqda olduqca əhəmiyyətlidir. Qidalanmada kalsium qəbulunun dəmirdən çox olması orqanizmə mənfi təsir göstərə bilər. Odur ki, bu xəstəlikdən uzaq olmaq istəyiriksə, vaxtında həkimə müraciət edək. Gülbahar Ülkər, Firuzadə Gözəlov, Dünya TV.